Burger piroqun nə qədər ləzzətli olduğunu sizə necə izah edim? Ən yaxşısı yaddaşa verin və özünüzü yoxlayın. Bu reseptin ən gözəl tərəfi isə maya olmadan hazırlanan kövrək xəmiridir. İçliklə birləşəndə isə ortaya inanılmaz bir dad çıxır. İlk olaraq xəmirimizi yoğurub soyuducuda yarım saat gözlədirik. Bu vaxt içliyi hazırlayırıq və lazım olan bütün ingredientlərimizi doğrayırıq. Turşu xiyarın su buraxmaması üçün kağız dəsmalla yaxşıca qurulayırıq. Xəmirin böyük hissəsini yayıb qəlbə yerləşdiririk. Üzərinə qat-baqat qiymə, soğan, ketçup, turşu xiyar, pomidor, mayonez və mozzarella pendiri düzürük. Siz istəsəniz üzərinə dilim burger pendiri də əlavə edə bilərsiniz. Qalan xəmir hissəsi ilə üstünü örtüb kənarlarını bərkidərək bağlayırıq. Üzərinə yumurta sarısı çəkib, küncüz səpirik və əvvəlcədən qızdırılmış 180 dərəcə sobada gözəl qızaranadək bişiririk. Nəticədə maya olmadan hazırlanan kövrək xəmirdən, ləzzətli içlikdən əsl dad bombası çıxır ortaya.